Erməni tərəfinin açıqlaması uydurma və dezinformasiyadır. Pravda.az xəbər verir ki, bunu Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Polkovnik Vaqif Dərgahlı deyib. Bu istiqamətdə yeni bir hücum olmayıb. Əksinə, dövlət sərhədindəki sahəmizdə sakitlik hökm sürür, itkilərimiz yoxdur. Lakin sərhədin o biri tərəfində erməni hərbiçiləri arasında çaxnaşma müşahidə olunub. Bir müddət əvvəl Ermənistan Silahlı Qüvvələri bölmələrinin mövqələrində atıcı silahlardan atəş səsləri eşitdik. Görünür, erməni hərbiçiləri arasında növbəti atışma baş verib. Bir daha qeyd etmək istəyirəm ki, heç bir yeni hücum həyata keçirilməyib, bizim tərəfimizdən itkilər olmayıb. Erməni tərəfinin məlumatı növbəti bir dezinformasiyadır deyə Müdafiə Nazirliyinin rəsmisi bildirib. Azərbaycanda sentyabrda ənənəvi formada tədris prosesinin başlanması gözlənilir. Ancaq sinif və auditoriyalara, eləcə də təhsil müəssisələrinə daxil olma, həmçinin tədris prosesinin müddəti ilə bağlı ciddi dəyişikliklər edilə bilər. Xəzərxəbər.az xəbər verir ki, bunu təhsil eksperti Kamran Əsədov bildirib. O deyib ki, bununla bağlı təkliflər paketi hazırlanıb. Onun sözlərinə görə bütün hallarda sinifdə şagird sıxlığına xüsusi diqqət yetirmək lazımdır. İbtidai siniflərdə şagird sayının 20-dən digər siniflərdə isə 15-dən çox olmasına imkan vermək olmaz. Həmçinin müəllimlərin hər məktəbdə ehtiyat bazasının yaradılması da təklif olunur. Bu, ona kömək edəcək ki, əgər hansısa müəllimin bədən temperaturu qəfil yüksələrsə, onu dərhal əvəz etməyə müəllim tapılsın. Ekspert onu da bildirib ki, siniflərə uyğun olaraq dərs prosesinin müddətinə yenidən baxılması ilə bağlı da təkliflər var. Bundan başqa, keçirilən fənlər arasında müəyyən ixtisasların aparılması, mahiyyət etibarilə bir-birinə yaxın fənləri birləşdirərək interaktiv dərslərə üstünlük verilməsi də təklif edilir. Ekspert əlavə edib ki, bütün bunlarla yanaşı, zəruri tibbi sanitar normalar gözlənməli, məktəblər mütəmadi olaraq dezinfeksiya olunmalıdır. Qeyd edək ki, mart ayının 3-dən etibarən ümumi təhsil məktəblərində eyni zamanda ali məktəblərdə tədris prosesi dayandırılıb. Məktəblərin nə vaxt açılacağı ilə bağlı hələ ki rəsmi bir qərar yoxdur. Yolxanların sayında azalma sevindiricidir. Pravda.az-ın məlumatına görə bunu ötən gün Nazirlər Kabineti yanında operativ qərargahın təşkil etdiyi mətbuat konfransında Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının İqtisadi Məsələlər və İnnovativ İnkişaf Siyasəti Şöbəsinin müdiri Şahmar Mövsümov bildirib. Azərbaycan Prezidentinin köməkçisi deyib ki, bu, ümumilikdə Azərbaycan cəmiyyətinin çəkdiyi əziyyətin nəticəsidir. Bu tendensiya davam etsə, daha çox yumuşalmalara gedəcəyik. Bugün bərbərxanalar da açılıb və mənim də simamda bunun nümunəsini görə bilərsiniz. Şahmar Mövsümov qeyd edib ki, tələblərə riayət olunmasa, yoluxmalar yenə artacaq və yenidən sərtləşmələrə getmək məcburiyyəti yaranacaq. Hazırda sağalma nisbəti yoluxmadan daha çoxdur. Əgər karantini tamamilə dayandırsaq, ciddi problemlər yarana bilər. Müalicələrin effektliyinin artığı, tendensiya sağalmağa doğru getdiyi bir vaxtda karantini tamamilə dayandırmaq bizi geri aparar. Amma təbii ki, bunun həlli yolu var. Türkiyənin təcrübəsindən istifadə edə bilərik. Türkiyədə hər bir yer açıldı. Amma bir şərtlə ki, ciddi nəzərə tətbiq olunsun. Hamı maskadan, əlcəkdən və dezinfeksiya vasitələrindən istifadə etsin. Bu şərtləri yerinə yetirməklə Azərbaycanda da karantini ləğv etmək olar. Bu sözləri millət vəkili Jalə Əhmədova deyib. O bildirib ki, karantin uzandıqca günəmuz işləyən insanların ciddi problemləri yaranır. Artıq neçə aydır iş yerləri bağlı olduğu üçün günəmuz işləyən insanların çox böyük problemləri yaranıb. Hətta 190 manatı ala bilməyən insanlar da var. Çünki adlarında torpaq sahəsi və s. var. Bəlkə də həmin vətəndaş heç o ərazidən istifadə etmir, amma buna görə yardım ala bilmir. Bu isə insanlarda böyük aqressiya yaradır. Düşünürəm ki, karantini müəyyən şərtlər daxilində dayandırmaq olar. Sadəcə, post patrul xidməti, polislər, daxili qoşunlar və s. vəziyyətə ciddi nəzarət edə, şəhərdə reydlər təşkil edə bilərlər ki, hamı maskadan istifadə etsin. Belə olsa, çox yaxşı olar. Vətəndaşların da özlərində məsuliyyəti güclü olmalıdır. Azərbaycan Respublikasının sosial sığorta haqqında qanuna edilmiş dəyişikliklərlə bağlı hazırda İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin elektron vergi idarəsində hüquqi şəxs yaratmadan sahibkarlıqla məşğul olan fiziki şəxslərin muzlu işlə əlaqədar ödəmə mənbəyindən tutulan vergi, məcburi dövlət sosial sığorta, işsizlikdən sığorta və icbari tibbi sığorta haqları bəyannaməsində müvafiq düzəlişlər aparılır. Dövlət Vergi Xidmətindən verilən məlumata görə
Bu proses qısa bir zaman çərçivəsində həll olunacaq. Vergi ödəyicilərinin nəzərinə çatdırırıq ki, hesabatları son tarixə təqdim edə bilməyən vergi ödəyicilərinə qarşı maliyyə sanksiyaları tətbiq edilməyəcək. Bakıda yumşalma olan zaman rayonlarda yoluxma səviyyəsi artır. Pravda.az-ın məlumatına görə bunu ötən gün Nazirlər Kabineti yanında operativ qərargahın təşkil etdiyi mətbuat konferansında Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidenti Administrasiyasının İqtisadi Məsələlər və İnnovativ İnkişaf Siyasəti Şöbəsinin müdiri Şahmar Mövsumov bildirib. Azərbaycan Prezidentinin köməkçisi deyib ki, ilk yumuşalma zamanı bu təsdiqini tapır. Bugün Bakıdan rayonlara getmə imkanı yaratmaqla əldə etdiyimiz nailiyyətləri itirə bilərik. Deyirlər ki, Bakıdan gedib rayonda evdə oturacaqlar. Bu mümkün deyil. Mənim də ailə üzvlərim Qəbələyə, Şamaxıya, digər gözəl köçlərə getmək istəyir. Yoluxmanın səviyyəsi nəzarət altında alınarsa, ilk addım Bakıdan rayonlara gediş gəlişi icazə vermək olacaq. Müdafiə Nazirliyi sosial şəbəkələrdə Müdafiə Nazirinin birinci müavini, Silahlı Qüvvələrin Baş Qərargah rəisi General Polkovnik Nəcməddin Sadıqovun vəzifədən azad edilməsi və qardaşının Ermənistan ordusunda yuxarı vəzifə tutması barədə yayılan xəbərlərə münasibət bildirib. Nazirliyin yaydığı məlumatda deyilir, bu xəbərlər yalandır, iftiradır və düşmən qüvvələrinin təxribat məqsədi ilə yaydığı dezinformasiyadır. Təəssüflər olsun ki, son vaxtlar bu mövzuda xəbərlərin tez-tez sosial şəbəkələrdə yayılması və müzakirə edilməsi bunun qərəzli, düşmənçilik və cəmiyyətdə çaşqınlıq yaratma məqsədi ilə həyata keçirildiyini açıq-aydın göstərir. Bildiririk ki, Müdafiə Nazirinin birinci müavini, Silahlı Qüvvələrin Baş Qərargah rəisi General Polkovnik Nəcməddin Sadıqov hazırda xidmət yerindədir və vəzifələrini icra edir. Eyni zamanda qeyd edək ki, General Polkovnik Nəcməddin Sadıqovun qardaşı keçən əsrin 80-ci illərinin əvvəlində vəfat edib. Belə bir həssas məqamlarda bu cür həqiqətə uyğun olmayan mövzuların müzakirə obyektinə çevrilməsi heç bir etik normalara sığmır. Mətbuat nümayəndələrini Müdafiə Nazirliyinin fəaliyyəti ilə bağlı xəbərləri yayarkən maksimum diqqətli olmağa və rəsmi mənbələrdən istifadə etməyə çağırdıq. Azərbaycan və Ermənistan qoşunlarının təmas xəttində vəziyyət stabil gərgin olaraq qalır. Cəbhənin müxtəlif istiqamətlərində düşmən tərəfindən atıcı silahlardan istifadə olunmaqla atəşkəs rejimi pozulur. Düşmənin ön xəttə fəallığının qarşısı bölmələrimiz tərəfindən alınır. Görülən qabaqlayıcı tədbirlər nəticəsində Ermənistan ordusunun 2 hərbi qulluqçusu ağır yaralanıb. Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Polkovnik Vaqif Dərgahlı bildirib. Qeyd edək ki, bugün gecə saatlarından başlayaraq Ağdam və Tovuz istiqamətlərində düşmənin 2 pilotsuz uçuş aparatı da məhv edilib. Facebook sosial şəbəkəsində Azərbaycan Respublikasının Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazovun adına naməlum şəxslər tərəfindən saxta səhifə açılaraq orada təhrif olmuş yanlış məlumatlar yerləşdirilib. Daxili İşlər Nazirliyindən verilən məlumata görə bununla əlaqədar sosial şəbəkə istifadəçilərinin nəzərinə çatdırırıq ki, qeyd olunan səhifə saxtadır və oradakı paylaşımlar kimlərinsə uydurmasından başqa bir şey deyil. Məlumat üçün bildirir ki, Daxili İşlər Nazirliyinin sosial şəbəkələrdə rəsmi səhifələri mövcuddur və bundan başqa nazirliyin ümumiyyətlə heç bir əməkdaşının sosial şəbəkələrdə səhifəsi yoxdur. Olur ki, vətəndaşlarımızdan təxribat məqsədi ilə yaradılan belə saxta səhifələri izləməmələrini yalnız Daxili İşlər Nazirliyinin sosial şəbəkələrdəki rəsmi səhifələrindən istifadə etmələrini xahiş edirik. Məlumat üçün bir daha internet istifadəçilərini diqqətinə çatdırırıq ki, ictimaiyyət əlaqələrinin daha da genişləndirilməsi, polis, vətəndaş və polis media münasibətlərinin yaxşılaşdırılması məqsədi ilə Daxili İşlər Nazirliyinin sosial şəbəkələrdə yaradılmış rəsmi səhifələri artıq 4 ilə yaxındır ki, fəaliyyət göstərir. Vətəndaşlar Daxili İşlər Nazirliyinin rəsmi www.mia.gov.az saytından Facebook, Instagram, Twitter və YouTube hesablarına keçid işarələrlə istifadə edərək yaxud aşağıdakı linklər vasitəsilə həmin səhifələrə daxil ola və abunə yazılmaqla məlumatları əldə edə bilərlər. Hazırda sağalma nisbəti yoluxmadan daha çoxdur. Əgər karantini tamamilə dayandırsaq, ciddi problemlər yarana bilər. Müalicələrin effektliyinin artığı, tendensiya sağalmağa doğru getdiyi bir vaxtda karantini tamamilə dayandırmaq bizi geri aparar. Amma təbii ki, bunun həlli yolu var. Türkiyənin təcrübəsindən istifadə edə bilərik. Türkiyədə hər bir yer açıldı.
Amma bir şərtlə ki, ciddi nəzarət tətbiq olunsun. Hamı maskadan, əlcəkdən və dezinfeksiya vasitələrindən istifadə etsin. Bu şərtləri yerinə yetirməklə Azərbaycanda da karantini ləğv etmək olar. Bu sözləri millət vəkili Jalə Əhmədova deyib. O bildirib ki, karantin uzandıqca günəmuz işləyən insanların ciddi problemləri yaranır. Artıq neçə aydır iş yerləri bağlı olduğu üçün günəmuz işləyən insanların çox böyük problemləri yaranıb. Hətta 190 manatı ala bilməyən insanlar da var. Çünki adlarında torpaq sahəsi və s. var. Bəlkə də həmin vətəndaş heç o ərazidən istifadə etmir, amma buna görə yardım ala bilmir. Bu isə insanlarda böyük aqressiya yaradır. Düşünürəm ki, karantini müəyyən şərtlər daxilində dayandırmaq olar. Sadəcə, post patrul xidməti, polislər, daxili qoşunlar və s. vəziyyətə ciddi nəzarət edə, şəhərdə reydlər təşkil edə bilərlər ki, hamı maskadan istifadə etsin. Belə olsa, çox yaxşı olar. Vətəndaşların da özlərində məsuliyyəti güclü olmalıdır. 20 iyul 2020-ci il tarixində Serbiya Respublikasının Azərbaycan Respublikasındakı müvəqqəti işlər vəkili Danica Vinovic Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyinə çağırılıb və Xarici İşlər Nazirinin müavini Xələf Xələfovla görüş keçirilib. Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsindən verilən məlumata görə, görüşdə Xələf Xələfov əldə edilmiş etibarlı və təsdiqlənmiş məlumat əsasən Serbiyadan Ermənistana minamyotlar və müxtəlif kalibri hərbi sursat da daxil olmaqla böyük həcmdə silah sursatın göndərildiyini qarşı tərəfə bildirib. O, Ermənistan hərbi qüvvələrinin Azərbaycan-Ermənistan sərhədinin Tovuz istiqamətində hücum əməliyyatları zamanı əsasən müxtəlif kalibri minamyotlardan istifadə edildiyini, sərhədiyanı yaşayış məntəqələri və mülki əhalinin təhlükəsini təmin edən Azərbaycanın hərbi qüvvələrinin mövqelərinin artilleriya və minamyot atəşlərinə məruz qaldığını, Ermənistan hərbi qüvvələrinin xain hücumlarının qarşısının alınması zamanı Azərbaycan hərbi qüvvələrinin bir generalı və 10 hərbi qulluqçusunun, o cümlədən bir nəfər sərhəd kəndinin sakininin həlak olduğunu qeyd edib. Nazir müavini Azərbaycan Respublikası və Serbiya Respublikası arasında strateji tərəfdaşlıq münasibətlərinin mövcud olduğunu, bu xüsusdə 2013-cü ildə iki ölkə arasında dövlət başçıları səviyyəsində dostluq və strateji tərəfdaşlığa dair bəyannamənin və 2018-ci ildə strateji tərəfdaşlıq üzrə birgə fəaliyyət planının imzalandığını Serbiya müvəqqəti işlər vəkilinin diqqətinə çatdırıb. Həmin sənədlərdə Azərbaycan və Serbiyanın bir-birinin suverenliyini və ərazi bütövlüyünü tanıdığı qeyd olunub. Serbiya tərəfinin Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin beynəlxalq hüququn norma və prinsipləri, o cümlədən BMT Təhlükəsizlik Şurasının qətnamələri və ATƏT-in qərarlarına uyğun olaraq Azərbaycan Respublikasının suverenliyi, ərazi bütövlüyü və sərhədlərinin toxunulmazlığı əsasında həllinin tərəfdarı olduğunu təsdiq olunub. Nazir müavini xatırladıb ki, strateji tərəfdaşlıq sənədinə əsasən tərəflər sülhə və sabitliyə təhlükə zamanı adekvat reaksiya vermək məqsədi ilə təhlükəsizlik və müdafiə sahələrində əməkdaşlığı prioritet istiqamətlər kimi müəyyən etmişlər. Xələf Xələfov bildirib ki, Azərbaycan Respublikası iki ölkə arasında strateji tərəfdaşlığa sadiq qalaraq çətin vaxtlarda dost Serbiyaya həmişə yardım əlini uzadır və bu Serbiya rəhbərliyi tərəfindən dəfələrlə minnətdarlıqla qeyd edilib. O bildirib ki, Azərbaycan Serbiyanın ərazi bütövlüyünə dəstək məsələsində də hər zaman ardıcıl mövqe nümayiş etdirib. Nazir müavini Ermənistana silah göndərilməsi məsələsinin hər zaman, o cümlədən də iki tərəfli əlaqələrimizin gündəliyində duran həssas bir mövzu olduğunu vurğulayıb. Bu xüsusda Serbiya tərəfinin Ermənistanın işğalçı siyasətinə və Azərbaycanın ərazi bütövlüyünə qarşı davam edən təcavüzünə dəstək xarakteri daşıyan qeyri-dost addımının Azərbaycan xalqında və rəhbərliyində dərin təəssüf və acı məyusluq doğurulduğunu bildirib. Xələf Xələfov bu cür qeyri-dost fəaliyyətlərinin Azərbaycan Respublikası ilə Serbiya Respublikası arasında dostluq münasibətlərini və strateji tərəfdaşlığa xələl gətirdiyini, yüksək səviyyədə mövcud qarşılıqlı etimada kölgə saldığını vurğulayıb. Nazir müavini Azərbaycan tərəfinin Ermənistanın Cənubi Qafqaz istiqamətində vəziyyətin destabilizasiyasına səbəb olan regiondakı təhlükəsizlik və sabitliyə xələl gətirən hərbi təxribatının məkirli dərin qatlı məqsədlərinə işarə edərək Serbiya Respublikasından izahat və bu cür hərəkətləri gətirib çıxaran səbəblərin aradan qaldırılmasını gözlədiyini bildirib. Serbiyanın Azərbaycandakı müvəqqəti işlər vəkili xanım Danica Vinovic qeyd olunan məsələlərlə bağlı məlumatının olmadığını söyləyib, məlumatları Serbiya tərəfindən çatdıracağını vəd edib, baş vermiş bu hadisələrdən təəssüf hissi keçirildiyini və bu hadisələrin Serbiya-Azərbaycan strateji tərəfdaşlıq və dostluq münasibətlərinə xələl gətirməyəcəyinə ümidvar olduğunu qeyd edib.